Neokolonializm və müstəmləkə siyasəti ilə dünyanın nömrə 1-i olan Fransa yenidən Cənubi Qafqazda aktivləşməyə cəhd edir. Belə ki, bu həftə Fransa ilə Ermənistan arasında Sezar özü yeriyən artilleriya qurğularının alqı-satqısı barədə kontrakt imzalandı. Azərbaycan Müdafiə Naziri dərhal açıqlama verərək bunun sülh pozucu proses olduğunu, regionda yenidən münaqişə yaratmağa cəhd kimi qiymətləndirdi. Heç şübhəsiz ki, Azərbaycan tərəfinin xəbərdarlığına rəğmən Fransanın Ermənistanı öldürücü və hücum təyinatlı artilleriya qurğuları və digər silah növləri ilə təchiz etməsi Fransanın Cənubi Qafqaz regionunda təxribatçı fəaliyyət aparmasının növbəti sübutudur. Hər yerdən qovulan Parisin, Makronun Cənubi Qafqazda özünə yer etmə cəhdi isə heç vaxt baş tutmayacaq. Həm Makron, həm də Makron kimilər anlamalıdır ki, regionda istənilən ölkəyə girmək istədikləri zaman qarşılarında Azərbaycanı görəcəklər. Proseslərin bundan sonra hansı məcrada irəliləyəcəyi ilə bağlı jurnalist Tehran Orucoğlu yerli və xarici siyasətçilərlə müzakirə aparıb, gəlin izləyək. Ermənistan Müdafiə Naziri Süleyman Papikyanın Fransaya işgüzar səfəri çərçivəsində Sezar özü yeriyən haubitsalarının ixracı barədə müqavilə imzalanıb. Hücum xarakterli hərbi texnikaların satışı isə heç də Ermənistanın özünü müdafiəsinə və ya regionda sülhə xidmət etmir. Fransanın Ermənistanı silahlandırması və hazırda ciddi şəkildə İrəvana dəstək verməsi əlbəttə ki, bizim üçün gözlənilməz deyil. Bu siyasəti Fransa uzun illərdir ki, Ermənistana yönəri həyata keçirərək Ermənistanın işğal siyasətini ciddi şəkildə dəstəkləmişdir. İndiki periodda bu militarizasiya siyasətini daha aşkar, daha ciddi formada, daha genişləndirilmiş hərbi saziş formasını həyata keçirməsi müəyyən məqamlardan, müəyyən hədəflərdən xəbər vermiş olur. Bu addımın Fransa tərəfindən atılması, yenidən Qafqaza müharibənin gətirilməsi məsələsini ortaya çıxarmış olur. Ancaq Ermənistan da bilməlidir ki, müharibə təbii ki, onlar üçün hər zaman necə ki, bu illər ərzində uğursuz olub. Qaynar nöqtə artıq demək olar yoxdur. Yəni, Makron hakimiyyətinin bu addımı hesab edirəm ki, uğursuz olacaq, yəni heç bir nəticə verməyəcək. Prosesləri Fransanın regiondakı maraqları konteksti ilə yanaşı Ermənistandakı revanşist qüvvələrin düşüncələri üzərində də şərh edək. İkinci Qarabağ müharibəsində darmadağın olan orda, ağır məqlubiyyətin psixoloji travmalarını yaşayan bir ölkə var. Amma ordularını gücləndirmək üçün pulları, özlərinə gəlmək üçün potensialları yoxdur. Elə bu səbəbdən də Fransa kimi ölkələr Ermənistanın xəstə təfəkkürlü xülyalarından rahat istifadə edə bilir. Gidərək güc kaybedən bir Ermənistan var. Bunu kendi həm iç politikasına güclü olmayı göstərmək, həm də Azərbaycana qarşı bir dəngə noktasına getirmək üçün kuvvet müqayisəsi açısından Fransa ilə həm diplomatik ilişkilərini, həm də savunma boyutunu, askeri ilişkilərini birlikdə yürütmək istiyor. Fransa da bu yöndən kendincə bir kazanç sağlıyor. Həm küresel boyutta bir aktör olmaya çalışıyor. Çatışma ortamı devam ettiği sürece, başkasının maşası olma süreci devam ettiği sürece, ondan sonra 3-5 bedava silah uğruna başkalarının jandarmalığını yaptığı sürece Ermenistan her geçen gün yok olmaya gidecektir. Çünkü artan bir Azerbaycan gücü, artan bir Türkiye-Azerbaycan gücü, artan bir Türk devletleri gücü bu süreci etkileyecek. Ölkənin müdafiə qabiliyyətini gücləndirmək adı ilə aparılan proseslər rəsmi İrəvanı getdikcə daha çox Fransanın maşasına çevirir. Gələcəkdə neyi göstərəcək? Ermənistan üzərində tamamən bir Fransız baskısının və yönetiminin hakim olacağını göstərəcək. Çünki silah sistemlerini sattığınızda aynı zamanda onun lojistik desteğini sürdürülebilirliği de yine bu tür Fransız şirketlerine tabi olacağını, hatta doktrinler olarak da komuta yapıları ve yönetim olarak da Fransa'ya tabi olacağını gösterir bu. Burada yalnız bir mesele var, o da sülhə nail olmaq. Təbii ki, bugün Paşinyan hökuməti də bu səbkidə addımlar atır, ancaq bu addımlara görünən odur ki, ciddi şəkildə maniyyə yaradan ölkələr var. Məhz onlardan biri də elə Fransadır ki, bu günləri Ermənistanı bu cür müqavilələrlə sanki aldadaraq bir vədlər verir və o vədlərin arxasında təbii ki, xoş niyyət Ermənistana qarşı həm siyasi dəstək, həm askeri dəstək verməyə devam ediyor, verməyə də devam edəcək. Bunu yapmaqdakı Fransanın iki tane amacı var.
bir dünyada yitirdiği itibarını, prestijini yeni bölgelerde ve yeni alanlarda hissettirmeye çalışmak. İkincisi Amerika Birleşik Devletleri'nin Kafkaslar'da ve Orta Asya'da ondan sonra taşeronluğunu yaptı. Fransa'nın Ermənistan üzerinde kurduğu planları da Azerbaycan çok yaxşı bilir. Paris'in bölgeye sokulmak cihetleri Cənubi Qafqazda sabitliyi pozmaqla yanaşı, Rusiyaya karşı Ermənistan üzerinden yeni cephe yaratmak ideyasından da haber verir. Bu cür silahların tedarüki tabii ki regionda hiçbir sülhe ve tehlikesizliğe getirip çıkarmır. Eksine Ermənistanla Azerbaycan arasında təxribat ve ziddiyetlere zemin yaradır. Ama biz onu da başa düşmeliyik ki, Ermənistan keçmiş MDB ülkesidir. Buna göre de Fransa'nın siyaseti tekcə anti-Azerbaycan değil, həm də anti-Rusiya siyasətidir və Fransa hər şeyi mümkün qədər pis etmək məqsədi güdür, o cümlədən Rusiya üçün. Makron rejimi Cənubi Qafqazdakı çirkin planlarından əl çəkmədikcə, özləri də zərər görməkdə davam edəcək. Rəsmi Bakı hazırda onların bütün dünyadakı çirkin əməllərini, neokalizm siyasətini, Afrikada apardıqları soyqırımları ifşa edir. İndiki periodda bunu iki məqamla əlaqələndirmək mümkündür. Biri, Ermənistanın aşkar şəkildə artıq KTMT üzvlüyündən imtina etməsi məsələsi ilə bağlıdır ki, bu məqamda Fransa Ermənistanda Rusiyanı əvəzləməyə çalışır. Digər bir məqam isə məlum məsələdir ki, Macron Milli Assambleyanı buraxıb və yaxın perspektivdə iki mərhələli parlament, növbədən kənar parlament seçkiləri keçiriləcəkdir. Üstünlüyü qazana bilmək üçün hər zamanki kimi erməni icmasının, erməni lobbisinin dəstəyinə ehtiyac duyur. İndi bu məsələdə ən fəal mövqeni Azərbaycan və ölkənin lideri İlham Əliyev tutur. O, həqiqətən də Fransanın əsl simasını, onların iki üzlü siyasətini, bu erməni lobbisinin Fransadakı fəaliyyətini və təbii ki, Macronun çox zəif mövqelərini göstərir. Ümumiyyətlə, Macronun əhalisi arasında reytingi aşağıdır. Azərbaycan bunu çox fəal şəkildə işıqlandırır və təbii ki, bu siyasət öz bəhrəsini verəcək. O cümlədən, Fransanın Cənubi Qafqazda fəal iştirakının qarşısını alacaq. Hər bir halda Cənubi Qafqaz 30 il öncəki region deyil. Bu regiona dostluq və iqtisadi əməkdaşlıq üzrə yaxınlaşanlara qapılar təbii ki, açıqdır. Yox, əgər kirli oyunlar, müstəmləkə ideyaları, münaqişə ocaqları axtarışındadırlarsa, bu zaman bütün cəhdləri hədər gedəcək. Deyən Orcuoğlu, xüsusi olaraq diqqət efir üçün.